Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 1 iyun 2023-cü ilin astroloji proqnozlarını söyləyəcəm. Nəhayət ki, yenəyə qədəm qoyuruq. Qoy uğurlu olsun, düşərlə olsun, bərəkətli olsun. E, i̇yunun biri üçün ümumiyyətlə iyun ayı bütövlükdə proqnozlarımız da kanalımızda gedir. Elə bu videonun sonunda görəcəksiniz lap son 30 saniyədə aylıq bürc proqnozları və İctimai siyasi həyatda nələr olacaq? İctimai siyasi proqnozlar da görəcəksiniz. Bu sırf astronomik ölçülərə görə, sırf dəqiq elmi proqnozlardır. May ayında da, ondan nəbəki aprel, mart, fevral aylarında da belə bir videolar paylaşmışıq. İctimaiyyətin getdikəsimi bunu izləyir, çünki dünyanın axırını, dünyanın gedişatını bilmək istəyən maraqlananlar var və iyun ayında belə bir videomuz var. <coughs> Deməli, iqtisadi-siyasi, planetar quruluş əsasında verdiyimiz proqnozlar belədir. Adı iyun ayı necə gəlir? İyun proqnozları, bürc proqnozları isə bürclərin iyun proqnozu. Bax, belə bir videomuz var. Hər kəsin videoya baxmanızı tövsiyə edirəm. Kimsə tapa bilməsə bu videonun son 20 saniyəsində onların belə də ki, linkini qoyacam, baxarsınız yəni proqnozlardan sonra. Bu gün həm də beynaxaq uşaqların müdafiəsi günüdür. Qoy uşaqlarımızın həmişə üzü təbəssümlü olsun, sevinsinlər, qarnları ac olmasın, ata-ana qayğısı görsünlər, ac yalavac olmasınlar, güllə səsi eşitməsinlər, qaçqın düşməsinlər, xəstəliklə mübarizədə məğlub olmasınlar. Ev gülsünlər. Çünki biz ömrümüzü bəda vermişik elə uşaqlar üçün, gələcək nəsillər üçün. Çünki hər şeydən məhrum olmuşuq. E, tək ki, doğrular, dürüstlər uşaqlara çatdıra. Hər kəsin bir yolu var. Hər kəs bir yolla. Biz də bu nitq yolu ilə, e, bu kanal vasitəsi ilə çalışırıq ki, insanlarımız həqiqəti bilsin, yanlışlığa düşməsin, qəflətə düşməsin. Həm dini baxımdan, həm digər nəsnlərdən, fəlsəfə, psixologiya, tarix Hər bir elmi söhbətlərdə belə biz insanlarımızın maariflənməsinə çalışırıq. Çünki savadlı xalq heç vaxt məğlub olmur. İndi isə başınızı ağrıtmadan keçək günün e, proqnozuna, yəni iyun ayının ilk proqnozuna qoy. Düşərlı olsun, uğurlu olsun. İyunun axırında hər birimiz deyək ki, nə gözəl ay yaşadıq. Və Qurban ayda bu aya düşür o baladırca verilişimiz olacaq. Və keçək proqnozlara. Qoç bürcü Ailə zəmnində müəyyən e, xoşa gəlməzliklər gözlənilsə də bu yalnız günün yarısını, təxminən saat 12-nin yarısına qədər olan ərəfəni əhatə eləyəcək. E, həmin e, müddətdən sonra isə xoş təsadüflərlə rastlaşma ehtimalınız var. Ailədə də baş verənləri, yəni gözləndən o gərginlik varsa, biz öncədən, bir gün öncədən bu proqnozu veririk ki, yaddaşınıza yazıb o tədbirli olasınız, bu şeylərin qarşısını alasınız. Əminik ki, çoxlarınız ə e, bunun qarşısını alırsınız. Və axşam qonaq getmək e, ehtimalınız da var. Əgər dəvət olunarsa, e, imtina etməyin. Buğa bürcü. Bir qədər e, passiv gündür. Özünüzü e, qorumalısınız. Stənə təcriddən, təhlükədən, xəsarətdən qorumalısınız. Üstəlik də haqqınızın tapdanmasına yol verməməlisiniz. Bu gün, iyunun 2-ci gündə evə davranmalısınız ki, Odirsiz, dəniz bərakeətli olsun. Yəni uduzumu mümkün ki, ayın axırına qədər uduzmuş hal kimi bir dövr yaşayasınız. Yer qiəsi bu istiqamətdə, yəni amansızdıq edənlərə, yalançılara, fırıldaqçılara sərt mövqe nümayiş etdirməkdən də çəkinməyin. Bu gün sanki bir döyüşə hazırlıq məqamı yaşamağınız kimi bir hal var. Əkizlər bürcü. Risk etməkdən qorxmayın amma bilin ki bu riski hansı məqsəd uğrunda edirsiniz. Başınızı qoruyun. Ulduzların düzümü şəxsi büdcənizdə müəyyən artımların olacağını da bəyan edir. Başınızı e, qoruyun deyəndə bəzən anlamırlar nə deməkdir. Yəni e, ağlınızı, fikirlərinizi, e, qətiyyətinizi qoruyun. Yəni başa zərbə dəymək mənasında demirəm. Xərçəng bürcü Məqsədlərinizi reallaşdırmaqda müəyyən qədər təmənəllik edirsiniz. Bu isə göy qubbəsinin necə deyirlər, xoşuna gəlmir. Özünüzdə təpər tapın. Hər adamada bel bağlamayın. İllərin sınağından keçən təcrübəli, etibarlı, sadiq dostlara güvənin. E, çünki bu dövrdə heçinə boş-boşuna əmələ gəlmir. Şir bürcü. Bu təqvimi bürcünüz üçün həftənin ən düşərlı günü kimi dəyərləndirmək olar. Əla xüsusda əhəmiyyətli zəminində uğurlu məqamlarla razılaşacaqsınız. Sizə aid olmayan işlərə müdaxilə etməyin. Qız bürcü. Astroloji göstəricilər nə qədər yeni simalarla rastlaşsanız, bir o qədər nailiyyət qazanacağınızı bəyan edir. Bu da deməkdir ki, ətrafınıza toplaşan insanlar bu gün əleyhinizə yox, lehinizə işləyəcək sizə. Hansı qlobal məsələlərin həllində yardımçı olacaq. Əgər işlə bağlı məşğul deyilsinizsə, axşam mütləq qonaq gedin yaxud da qonaq çağırın. Tərəzi bürcü. Maddi firavanlığa qovuşmaq üçün geniş imkanlarınız var. Boş oturmağa çalışmayın. Pul qorxusu gələn istənilən unvana və ya şəxsə müraciət edin. Qəbətci adamlardan isə uzaq olun. Əqrəb bürcü Təzaddlı bir gün yaşayacağınız gözlənilir. Ulduzlar sizə qarşı bir neçə istiqamətdən təzyiq ola təzyiq olacağını, buna baxmayaraq perspektivli təqiblər alacağınızı da bildirir. Belə dəyək ki, gün ziqzak formalıdır. Müsbət şeylər də var, mənfi şeylər də var. Öncedən deyirik ki, mənfilərin qarşısını alarsınız, müsbətlərdə daha böyük miqyasda həyata keçirəsiniz. Oğhata bürcü. Sevgi münasibətlərində bir qədər anlaşılmazlıqlar mümkündür cəhlin ki bu amil mübahisə həddinə çatmasın. Səhrflərinizi etrab etməyi e, çalışın ki bacarasınız. Yəni bilə sizdə çətin olur amma səhrfləri etrab eləmək insanın böyüklüyüdür. Allah da xoş gedir. E, yəni bunu sizə ancaq xeyr ola bilər. Oğlaq bürcü. Müntəzəm sürətlə razılaşdığınız şəxslərlə davranışlarınıza fikir verin. Özünüzü mehriban aparın qabiliyyətsiz adamlarla ünsiyyəti sən gedin. Bu gün varlanmaq imkanı da qazanacaqsınız. Su tökən bürcü. İhtiyacınızda olan bu əsrarəngiz təqvimdə daha çox səhhətinizə fikir verməlisiniz. Əslində xəstəlik deyil, enerji toplamaq mənasında, yəni biraz enerjinizi toplayın. Nahardan sonra isə işgüzar sövdələşmelərə başlamaq, yeni əlaqələr yaratmaq Gəldik. Bu vaxt işgüzar əlaqələrdən gedir. Balıqlar bürcü. Şəxsi həyatınızda önəmli dəyişikliklər etmək istəyirsinizsə, bu təqvimdən, bu ik təqvimdən maksimum yararlanın. Aldığınız təklifləri isə düşünmədən radd etməyin. Yəni götür-qoy edib ölçüb biçin sonra qərar verin. Axşam ürəncə olan təzə xəbərlər eşidəcəksiniz. Belə, dəyərli dostlar, məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.